Bakıda daxili qoşunların əskərini maşınla vuraraq öldürən sabiq polislə bağlı istintaq yaxınlaşıb. Qəzanı törədən keçmiş polis serjanti Vaqif Novruzovun cinayət işi Bakı Ağır Cinayətlər Məhkəməsinə göndərilib. İşə hakim Səbuhi Hüseynovun sədrliyi ilə baxılacaq. Məhkəmənin hazırlıq iclası aprelin 11-inə təyin olunub. Qeyd edək ki, hadisə ötən ilin noyabrında Sabunçu rayonunda baş verib. Novrusov Toyota markalı avtomobillə idarə etməni itirərək yolun kənarında dayanmış daxili qoşunların əskəri Rövşən Alxosovu vurub. Sonuncu xəstəxanaya yerləşdirilsə də orada vəfat edib. Novruzov saxlanılıb. Cinayət məcəlləsinin 263.1.3-cü Yol hərəkəti və nəqliyyat vasitələrinin istismarı qaydalarını pozma maddəsi ilə məhkum olunacaq.